Salam uşaqlar. Bu gün sizinlə 2-ci sinif riyaziyyat 1-ci hissənin səhifə e, 69-unu edəcək. Dərsimiz ümumməlləşdirici tapşırıqlardır. Əvvəlcə tapşırıq 1-ə baxaq. Şəkildəki şəkildə, şəkildə e, neçə parça və neçə əyri xəttdən istifadə olunub? Bucaqların növünü söyləyin. Uşaqlar, görürük ki, burada neçə parça var? 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə parça var. Bir yerdə burada əyri xətt var. E, Nəçə bucaq var, üzəldirəm. Nəçə bucaq var? Deməli, bucaqlarımız hansılar? Düz bucaq, iti bucaq, kör bucaq, düzdür? E, burada iki, düz bucaq, baxın, 5-dir işarə edib, belə bu kvadrat şəkildə 5 və 6. Uşaqlar, bir də demək istəyirəm ki, biz bucaqları dəftərdə göstərəndə deyirik ki, məsələn, 5 və 6 bucaqları. Bunu demək istəyəndə biz e, baxın, belə yazırıq. 5 6 bu şəkildə. Bu işarə bucaq deməyidir. E, deməli, Düz bucaq 5 və 6, iti bucaq 1 e, və 4, e, çörbücaq isə 2 və 3-dür. Baxın uşaqlar, iti bucaq düzdür. Çörbücaqlar isə bu yuxarıdakılardır. İndi tapşırıq 2-yə baxaq. Bu modeldə hansı fiqurlardan istifadə olunub? <coughs> biz lap başda görürük baxın burada bayraq var. Bu bayraqda e, nədən istifadə olunub? Üçbucaqdan və silindrdən. Silindrdən istifadə olunub. Sonra kubdan istifadə olunub, kuboiddən istifadə olunub, piramidadan istifadə olunub və dairədən istifadə olunub. Bax uşaqlar, bu silindrdir. Bu burada Burdakı bu üçbucaqdır. Bunlar kubdular. Bu kuboiddir. Bu ikisi e, piramida, burdakılar isə dairədir. Dəftərdən bunları yaza bilərsiz. İndi keçək 3-ə. Anar anar iki piramidanı bir-birinə şəkildə kimi yapışdırdı. Alınan fiqurun neçə üzü, neçə təpəsi, neçə və neçə teli var? Bu fiqurun düzləri hansı çoxbucaqlılardır? Uşaqlar, alınan fiqurun 8 üzü, 6 təpəsi və 12 teli var. Siz istəyirsinizsə bunu sayara sayaraq tam ə, əmin ola bilərsiniz. Bizə ki, bizə soruşurdu ki, bu fiqurun Üzləri hansısı bu çoxbucaqlıdır? Baxın uşaqlar, bu fiqurun üzü, piramidanın üzü üçbucaqlıdır, düzdür? Baxın, üçbucaq, üçbucaq. Bu fiqurun üzləri üçbucaqlıdır. Bıcaqlı, üç üçbucaqlıdır. Hansı fiqur kimindir? Samirdir. Mənim fiqurumun təpəsi yoxdur. Demək, Samirin fiqurunun təpəsi yoxdur. Burda gördüyümüz hansı fiqurun təpəsi yoxdur? Görürük ki, silindrin təpəsi yoxdur. Deməli, Samirün düşündüyü fiqur mm, silindrdir. Layla, mənim fiqurumun təpələrinin sayı üzlərinin sayına bərabərdir. Uşaqlar, e, piramidanın 5 beş üzü, 5 də təpəsi var. Ona görə Laylanın düşündüyü fiqur piramidadır. Səbəbi nədir? Mənim fiqurumun tüllərinin sayı üzlərinin sayının 2 qatdır. Səbinin düşündüyü ədəd kuboiddir. Çünki kuboidin 12 teli, 6 isə 6 dənə üzü var. <coughs> Deməli, baxaq tapşırıq 4-ə. Samirin fiquru silindir, Lalənin fiquru piramida, Səbinin fiquru İndi Venn diaqramına baxaq. Venn diaqramında fiqurlar əvvəlcə tapşırıq 5-in şərtini oxuyaq. Fiqurlar diaqramın hansı hissəsində yerləşdirməlidir? Yerləşdirilməlidir. 3-dən çox tərəfi olan fiqurlar. Uşaqlar görürük ki, 3-dən çox tərəfi olan fiqurlar hansılardır? Düzbucaqlı Sonra burada bak. Ee, sonra ben böyle bir figür var bu. Sonra dört bucaklı burada dört bucaklı var. Dörtten bucağı var. Sonra pa paralelogram. Şimdi çete diğerine. Düz bucağı olan figürler. <laughs> Görürük ki. Baxın uşaqlar, bu üçbucağın burada düzbucağı var. Həm burada düzbucağı var. Sonra düzbucaqlının düzbucağı var. Sonra bir də bu dörd bucaqlının düzbucağı var. Ona görə bunları da bu qrupa ə birləşdirəcək. İndi keçək digərinə üçdən çox və düzbucağı olan fiqurlar. Üçdən çox və düzbucağı olan fiqurlar bax uşaqlar, bunlardır. Nə üçün ikisinin də düzbucağı var, düzdür? İkisinin də üçdən çox bucağı var. Tapşırıq 5-i də buradan baxa bilərsiniz. Bugünkü dərsimiz bu qədər. Gələn dərsdə görüşərik. Gələn dərsimiz olacaq toplama, yeni onluğun yaranması. Sağ olun uşaqlar. Əgər videonu bəyəndisə like atmağa, kanala abunə ol. Digər videolardan xəbər almaq üçün kanala abunə olmağı unutmayın. Və bu videoları dostlarınıza paylaşmağı, yaxud paylaşmağı unutmayın. Sağ olun.